Hər vaxtınız xeyir. Beko markalı Nofrost soyuducu köhnə istehsaldır, amma normal qalıb. Soyuducunun deməli problemi ümumiyyətlə soyutmama ilə bağlı idi. Yuxarını, aşağını, hər kameranı. Problem bundan başlayıb. Yəni burada filtr var. Filtr tutulur. Filtr tutulması zamanı artıq bilirsiniz qaz dövriyyəyə getmir. Zəif gedir demək olar və uzun müddətli işlədəndə motor sıradan çıxır. Yəni bütün dinləyicimizə aiddir, bütün dinləyicilərimizə aiddir ki, ümumiyyətlə elə bilənlər, bilməyənlər hamısı. Soyuducuda fərq yoxdur, hansısa bir məişət avadanlığında elektriklə işləyən nəsə nasazlıq baş verdi, onu cəryandan ayırmaq lazımdır sadəcə. Yəni gözləmək lazım deyil ki, problem daha da böyüsün. Yəni bunun kimi. Artıq motor sıradan çıxıb, yeni motorun əvəzi olundu. Müştəri də nə qədər ziyana düşür. Yəni bunu vaxtında bildirsəydi, özü tokdan ayırsaydı, cəryandan ayırsaydı, bir dənə bu filtri dəyişəcəkdik. Maksimum sistem təmizlənməsi olacaqdı, yenidən qazını zapravka eləyib verəcəkdik. Bu qədər.